ünsün deyil üçün əgər bu qədər bir korpusda ya brigadada bu qədər casus varsa və bu casusları axtarış bu casusların arxasınca brigada komandiri, korpus komandiri düşürsə deməli onun özü casusdur əziz vətənlərim quranan da olsun deməli onun özü casusdu o casus şəbəkəsinə cəlb olunubdu necmetdin Belarus casus şəbəkəsinə gəlb edir, yetişdirir. Və bunların arxasında 100 o qədər cinayətlər var. Ki, bunlar elə əmrləri icra etməselər, onların başına min bir oyun gətirərdi. Cinayətləri, xəyanətləri, casusluğu və s. ay ay indi formada olar. Amma o onlar özləri artıq casusdur. Əgər bunların hamısını araşdırmadan öz tabiçliğinde olan zabit askere görünmemiş işkence verip ve bu hala salmak. Esen vatallarım bilirsiniz bu ele adi bir sahe değil. Görüyorsunuz. Diye ki o biri sahelerde görsünüz neler baş veriyor. Ele özel değil görsünüz için burada işverenler verenler var Bütün o mehallede zatta polis tutur. Birini çağırır o gelip öyle. Hatta eleleri var için kardeş kardeşin üzerine durur zat. Ölkəni xalqı bu günə salıblar. Ama ordu, özde muharebe şəraitinde olan ordu belə olmamalıdır, aziz kardeşim. Ne göre? İlk önce sen belə emirleri vererek, sen bir düşman fikirleşmelisin ki, axır sen o hisselerde, hemen o komandiri için sen işkence verip öldürürsen, onun da dostları var. Onu da tanıyan esker ve zabitler var. Sən onu o işkəncəyə məruz qoyub onu sindirib öldürərkən deməli sən ilk öncə özünü böyük təhlükələrlə özünə qoyursun. Ola bilsin bəziləri bundan fikirləşmirlər. Deyirlər, "Yox, indi hamısı mən istədiyimi edəcəm, istədiyim əmri icra edəcəklər, müqavimət göstərməyəcəklər." Bununla da indi bəzi məqsədlər, o məqsədlərdən də biri, yəni ordunu tam sindirib qorxu altında saxlamaq idi. Amma Orada akır hemen o zabitler için işkenceye maruz kalıplar, öldürülüpler. Onların, onlarla birlikte hizmet eden eser ve zabitler var. Onlar her an o kısası da bilər, cevap da verebilirler. Ama onun bir korpus komandiri olarak bir çöpüylü nüfuzu yoktu orduda. Bunu tam mesuliyetle derim. Öyle özünün korpusunda. Neye göre Ona görə də çin axır o qədər insanları sən işgəncə verirsən, öldürürsən, bəzilərini ordudan çana ayırırsan və bəzilərini də qaytarırsan geri. Siz elə bilərsiniz onlar orduda xidmət edib və o baş verənləri unudacaq. Yox, bu bir eee pokolenyadən o bəçin gəlirlər də. Bu zabitdən o biri bu gedəcək illərlə nə qədər o orduda xidmət etdi, bax o Varxudarov da hiçmətdi. Zabitlərin hamısının, əsgər və zabitlərin bunun kimliyindən məlumatı olacaq. Və o bir korpus komandiri kimi artıq bu orduda xidmət edə bilməz. Nəyə görə? Ona görə ki, mənfi bir fikir yaranıb bunun ətrafında. Və bunu ən şəstə ciddi qəbul edəsi deyil və Nəzərə alaraq bulun, bunların səviyyəsidir, biliyidir. İndi bilirik də danışıqlar mənim elə bir fikr verir. Bu hərəkətlərinə. Yaxşı, əgər sənə belə bir əmr gəlir. Sən tabeçiliyində olan komandirlər var da, bir onların müəssisəsi ilə bir araşdır, öyrən. Həmen o casusa, casusluğa gəlmə olunlarını dəvət el. Bir danış, özün araşdır, axı sənin üçün ilc öncə maraqlı olmalıdır ki sən bunu araşdırasan və görəsən bu korpusda bunun miqdarı çoxdumu bu casus şəbəkəsini. Və bunlar niyə baş verir? İkinci elədirsə, əgər həqiqətən bu casusluğa daha bunları işgəncə verib öldürmək yox, amma xüsusi xidmət orqanları ver təhfil verirsiniz, onlara oğullar araşdırır və səninlə birlikdə lazım olanda onlardan əgər onlar artıq casusdusa casusluğu onlardan istifa et bizim xeyrimizə düşmana qarşı amma bu görünən odur ki burada casus məsələsi deyil əziz vətənim burada əsas ordunu gözdən salmaq ordunu qorxu içində saxlamaq indi siz deyirsiniz şəxsən mən nə edərdim mənə belə əmr indi bu bəllidir da indi hər dənə bu əmrlər göstərişlər gəlir bax uzağa getməyə nəğmətdimdi. Çox əclaq, tərəfsiz və alçaq. Bunların hamısını nəzərə alaraq. Zəkir Hesanov eyni orduda qala bilməz. Amma çaxsan deyincə bax Amon hadisələrində sərdərbəy, Amon hadisələrində Mən mən idim də bilirsiniz, yar bölürsünüz. Evet, evet. Bəli, bəli. Mənə kimsə yox, həsrət vətənnə. İndi görürsünüz, 3 ay, aydır, 4 aydır indi Qurban Bey ilə araşdırmalara aparır. İndi deyirik, Əliyev deyib, deməyib, xəbər olub, olmuyor. Mənə şəxsən Heydər Əliyev. Şəxsən Heydər Əliyev ayın 13-ündən 15-inə qədər hər bir yarım saatda əməliyyat, əməliyyat üzrə sayı hesabu olmayan hisseler, canlı güvvə, artilleriya, toplar, tanklar göndermiş. Hemen ben de oranı belə alıb. O toplardan, tanklardan zaten daha kim kimi kıracak, ne olacak, ne olmayacak. Bunu defelerle. Hatta dedim ki, burada hayçü, ben de uzadırdım. Dedim, ihtiyac yok. Dedi. Oradan da heç bir ihtiyac yok. Ama nezere alırdım ki, o tählikeleri, ona göre ki, anam doğru deydi, atam da. boca qazaq deyidilər. Ailəm də de, iki balaca uşağım. Hamsı orada idi, bilirdim çünmən bunu yox desən öz-özü haçüyün ön öz zəttən ancaq məndən də əmr göstəriş biləsiniz də onun atası üzrə çıxıram. Elə bunu kimi bunu kimi idi. Mən hətta dedim çün burada haçüy başdasa ermənlər yüksəkləri Zəbt-i dərbə qərb bölgəsi tamamilə nəzarətdən gedər, hə, ermənlərin əlinə keçir. Mənə dedi ki, Terpitrasiyana danışım. Hətta mənə görə Terpitrasiyana zəng etdi. Ayın 15-i səhər-səhər 2-3 arası olardı 4, bax belə, yəni səhər. -se. Zəng elədi, danışdı mənə. Onun 15 dəqiqədən sonra zəng etdi ki, narahat olmasan, ermənlər hücuma keçəcəyi deyilsən əməliyyata bür. Mən inanmazdım ömrü boyu Əli Süleymanov. Mən bunu eşidəndə mindim maşına, heçsə, heçsə, yanımda da dolu idlər da, bilirsiniz, Heydər Əliyevin metodları. Mindim maşına Xalvətçə getdim, düz Amon uşaqlarının yanına. Orda otruplar gözləyirdilər ki, məsələ həllini tapacaq Rəvhşancə rəhmətli gəlibdi başa, qeydlərlə görüşməyə məsələ Oturub, gözləyir, və məsələ həllini tapmalıdır. Otruplar gözləyirdi, sadəcə yox idi. Və mən dedim içim bax belə-belə Amma sizə hücum olmayacaq, sizə cürlə atan olmayacaq. Arxa açıqdır, koridor gedə bilər. Və elə də etdim. Bilərəm içində nələr baş verə bilər. Mən demişdim, indi də deyirəm. Biri var ki, sən öz övçəsinin balasını günahsız öldürürsən, sonra onun anasının qarşısında cavab verə bilmirsən. Baxın deyəyirəm, bax Valida xanımın evladını, elçini Allah rəhmət etsin, mən öldürmüşəm. Məhdə xanımda tutun məndən, məni başa düşürsünüz va indi. Biri də var ki, sən bu məsuliyyəti öz üzərinə götürürsən. Hətta bilərək ki, sənin ailəngə qarşı nə desiniz baş verə bilər. Amma qohumların, ailənin qarşısında sən nə səbir edəsən. Hətta səndən incisələr küssələrdi. Bu vaxtları məni vətən xayını elan etdilər. Əsəmlər. Və vətən xayını həmin o hadisələrin nəticəsi olası olaraq mənim bu hərəkətim anamı, anam götürüb üzərinə Qaynar suyu tökmüştü ki mənim oğlum vətən xainə deyil. Və belə də nəticələndi. İndi bəziləri görürəm, hə gedib oturublar orada danışırlar, belə elirlər. Yox. Siz arxa dursaydınız, ola bilsin ki, milli hakimiyyət də qalardı. Ola bilsin biz də ölkəni tərk etməzdik.